2002 ildə Milli Olimpiya Komitəsinin 10 illiyi münasibəti ilə yeni seçilmiş Olimpiya Komitəsinin prezidenti Cənab İlham Əliyev belə bir təklif yeritdi ki, Milli Olimpiya Komitəsinin himni yaransın və bu himn yazılsın. Bu himni yazmağı da mənə təklif etdi ki, biz mən bu işlə məşğul oldum. Mən dəfələrlə Milli Olimpiya Komitəsinin prezidenti Cənab İlham Əliyevlə görüşdüm. Hər dəfə deməli onu göstərirdim musiqidə olan dəyişiklikləri və o öz tövsiyələrini deyirdi məsələn ki, burası belə olsa yaxşıdır. Məsələn, Milli Olimpiya Komitəsinin onun dediyinə görə dedi ki, həm musiqisi belə olmalıdır ki, həm Avropa musiqisi, Avropa sayığı səslənməlidir, həm də bizim milli koloritimiz olmalıdır orada. Bizim milli koloritin orada olması üçün də deməli mütləq Azərbaycan muğamı orada səslənməli idi. Və belə oldu ki, deyərdim ki, bu himnin ikinci hissəsindən sonra yeni bir muğam əlavə elədim ora, yəni ki, muğam ifası oldu. Həmin himni yazarkən mən açığı iki variant düşünmüşdüm ki, yəni ki, bu himni yəni bir nəfər ifa eləsin xorla və yaxud bir neçə Azərbaycan estradasının bir neçə nəfərdən ibarət ulduzları oxusunlar, hərəsi bir kağız oxuma şərti ilə. Belə oldu ki, o vaxtı Olimpiya Komitəsinin prezidenti dedi ki, yaxşı olar ki, bizim bir neçə nəfər müğənnilərimiz iştirak edəsinlər. Və elə də oldu, yəni ki, müxtəlif səbkili orada ifaçılar vardı. Həm xalq musiqisi üslubunda oxuya, həm estrada musiqisi üslubunda oxuya. Yəni, müxtəlif bu ifaçılar doğrudan gözəl bir Olimpiya abı havası yaratdılar yəni. Sonra deyərdim ki, belə bir şey, klipin də çəkilişi o zaman, hamısı birdən bunlar baş verdilər. Hamısı bir-birinə çox gözəl tutdular. Mən özümü doğrudan çox xoşbaxt sayıram ki, yəni Azərbaycanda az deyil bəstəkarlar, bir xeyli bəstəkar var, amma ki, mənim üstümdə yəni gəldi durdu bu fikir, təklif ki, Eldar Mansurov yazsın, mən özümü doğrudan belə bir şərəf sayıram və indiyə qədər də o himn hər dəfə televiziyada və yaxud hər hansı bir tədbirdə mən görəndə bu himni doğrudan həmin o günlər yadıma gəlib düşür və doğrudan bir, yəni ki, fərəh, deyəndə belə bir qürur duyuram.